Vakti gəz alın. Səndən əvvəl ölsəm, məni son mənzilə aparırlar, görsən, vəsiyyətimə əməl edin. Arxamca su at. Saçını yolma, köksünü ötürmə. Allahın yanına gedirəm. Borcluğun qapısını döyərlər deyiblər. Yeganə borclu qaldığın, əvəzini vermədən aldığın son nəfəssən özcə kimsəni qapıma yaxın qoyma. Bir də ki, ta uşaq deyilsən. Burnunun suyunu gözündən axıdan bu faniyə vurma.